Bu da bizim gürzəyə oxşayır. Xəmiri doğrayırlar qalın-qalın. Kitayski ərişdə qoymuşam adını. Atır orada pişirir suda. Sonra içinə iki dənə belə gürzə atır. Amma bilmədim içində nədir. Üzürlü sayın valla. İngilis dilində bilmirlər, izah edə bilmədilər. Ya mən anlamadım. Və 7000-ə bax bir boş qab belə ərişdə verirlər. 2 dənə də salat. 7000 bizim pulla elə 7-8 manat eləyir. Yəni bu Krank Yang bazarında yeməkxana sırasında elə ilk hoşuma gələn bəyəndiyim yerdə oturdum. İndi dadına baxacağım. Böyle xüsusi bir dad görmedim bunda. Görək bu gürzə necə şeydir. Qaynardı. Hələli salatın dadına baxdım. Bu nədir? Kələmdir yoxsa soğandır? Kələm oxşayır. Balı bilmək olmaq nədirsə. Hər nəçə yemək olur. Bir bu gürcə qaldı naməlum. Valla bilmədim nədirsə. Amma xəmiri pis deyil. Elə bir bizim yarpaq xəngəlin xəmiridir. Bismillah eləyib yeyirəm. Bax, spagetti kimi yeyirəm, yoxsa nə kimi yeyirəm bilmirəm. O gürcə kimi olanın biri, o yaşlı rəngdə olan, onun üçün də ətdir. Nə ətdir bilmirəm, amma dəqiq ətdir. Nəyisə dəqiqi bildim axır ki. Axşam məni şam yeməyinə dəvət ediblər. 2 saatdan sonra. Ona görə dedim, xırda bir qələyən altı eləyim, amma görün nə boyda boşqa veriblər. Mən bunu yiyib qara bilməyəcəm. Mən də iştahımı öldürmək istəmirəm. Maraq üçün elə dadına baxım, kifayətdir. Bu çox sağ olun.